Mərdəkandayıq dəyərli izləyicilər. Bütün əşyaları ilə bir yerdə satılan kupçalı, 4 otaqlı, çox gözəl baxımlı həyət evi satışa çıxıb. Hal-hazırda olduğumuz yer qonaq otağıdır. İstilik sistemi kombidir, aboyları vurulub. Evin ümumilikdə döşəməsi istipoldur. Çox gözəl zövqlə yığılıb. Dəhliz sistemindən inşa olunub. Sol tərəfdə geniş mətbəx yerləşir. Sənədləri tam qaydasındadır. Evin də torpağın da kupçası var. Həyətdə hovuzu, sanitar qovşağı və yay mətbəxi də mövcuddur. Həm dəhlizində, həm də yataq otağının birində sanitar qovşağı var. Qiyməti 248 min manata deyilir. Real alıcıya endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyrini versin. Ümumi olaraq 3 sotda inşa olunub. Bu yataq otağında qardırob otağı və sanitar qovşağı da mövcuddur. Bu qapı qardırob otağıdır. Evin çöl hissəsində təqdim edim. Qapıları elektromotorlu qapıdır. Ağac gül əkmək üçün torpaq sahəsi saxlanılıb. Evin hər bir tərəfinə keçmək mümkündür. Hovuzu da mövcuddur. Yay mətbəxi manqalına kimi yığılıb. Manqalın arxa hissəsində həyətdə də əlavə sanitar qovşağı mövcuddur. Bir daha qiymətini qeyd edirəm. 248 min manatla satışa çıxıb. Bütün əşyalar evdə qalacaq. Yerləşmə yeri Mərdəkanda Qala restoranına yaxındır. Əlavə hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.